Haber verdiğimiz kimi Azerbaycan Ermənistan dövlət sərhədinin Tovuz rayonu hissəsində gedən döyüşlərdə şəhid olan müddətdən artıq həqiqi xidmət hərbi qulluqçusu əsgər Mustafa Zadə Elçin Arifoğlu şəhid olub. Biqazın əldə etdiyi məlumata görə şəhid Mustafa Zadə Elçin nişanlı olub. Onun 3 ay bundan öncə nişanı olubmuş. Şəhidimizin nişan fotosunu təqdim edirik.